Adem, bugünkü gündən bağlı Xocalı faciəsi və nəzərə alsaq ki, Azərbaycan artıq torpaqlarını işğaldan azad edib böyük bir qismini. Bu faciə ilə bağlı fikirləriniz və Azərbaycan bundan sonra nə etməlidir? Çox ağır bir faciədir tariximizdə. Nəinki Azərbaycan xalqının, ümumiyyətlə bəşəriyyətin insanlığa sığmayan bir hərəkətinin gördüyü bir nümunə idi. Erməni faşizmin hərəkətinin nəticəsi idi. Və hər il biz Xocalı faciəsinin dönümünü qeyd edərkən qisasını alacağıq çağırışını edirdik. Və çox şükür ki, ötən il bunu edə bildik. Azərbaycan xalqı Prezidentimiz hörmətli Cənab İlham Əliyev rəhbərliyi altında vətən müharibəsində böyük zəfər qazandı. Artıq biz Xocalı şəhidlərinin ruhunu qarşısında bir açıq alanda gələ bilərik. Görəcəyimiz işlər, gördüyümüz işlərdən daha böyükdür. Bu, ərazi bütövlüyümüzün tam təmin edilməsidir. Ərazimizin bir hissəsi hələ ki, Rusiya suverenliyi nəzarət altındadır. O da çox çəkməyəcək, tam suverenliyimiz altına keçəcək. Ərazilərimizin bərpa edilməsi gedir, böyük köç başlayır. İnsanlarımız öz dədəvə torpaqlarına qayıdırlar və orada yaradılan yeni yaşayış məskənləri, infrastruktur nəinki Azərbaycanın bu bir sessiyası, dünya üçün bir nümunə ola biləcəkdir. Və Azərbaycan öz müstəqil dövlətçilik, özünün suveren hüquqlarına istifadə edərək müstəqil yaşamaq hüququnu bir daha təsdiq edir. Vətəndaşlarımız bugün öz torpağı ilə, öz dövləti ilə fəxr edə bilərlər.